Uşaqlar, bu günləri həndəsə çevrilmələr hərəkət dərsini tapşırıqlar üzərində sizə başa salacağam. Deməli, burada bu sözlər işlənir. Sola, aşağı, sağa, yuxarı. Sola dedikdə çıxırıq, aşağı dedikdə çıxırıq, sağa dedikdə toplayırıq, yuxarı dedikdə toplayırıq. İndi tapşırıq birin, birə baxırıq. Paralel köçürmə verilibdir. Bax, bu şəkildə deyil, yazın. A bəndində deyil, 4 vahid sola, 2 vahid aşağı. Deməli, belə olacaq. X çıxılsın, 4. Y çıxılsın 2. Çünki aşağı və sol sözləri işlənib burada. B bəndinə baxırıq. 2 vahid sağa, 2 vahid yuxarı. Olacaq X plus 2 və Y plus 2. A ilə B-ni yazdıq. Deməli, C ilə D qalır sizə. Baxırıq. Tapışırıq 2-yə. Şəkildəki 4 bucaqlının verilən paralel köçürülməsini dəftərinizdə təsvir edin. Bax, bu formada bir 4 bucaqlı verilib bizə. A, B, C, D 4 bucaqlısı. Biz onun təpə nöqtələrinin koordinatlarını yazırıq və çevirməyə başlayırıq. Çevirmədə deyir, x, y, a bəndində çevrilədi, x, minus 1, y, plus 2. Yəni, bir vahid sola, iki vahid yuxarı. Baxırıq, mənfi 3-dən 1-i çıxırıq. Nədir? Mənfi 4. 2-dən, 2-nin üstündə 2 gəlir, gəlir 4. Deməli, a nöqtəsi çevirdi, a işdirikə bu formada oldu. B-ni çeviririk. 2 ilə 2-də 1-i çıxırıq. 1, 4-də 2 gəlir, 6. 3-dən 1-ni çıxırıq. 2, 0 üstə 2 gəlir, 2. Mənfi 1-dən 1 çıxırıq. Mənfi 2, mənfi 1 üstə 2 gəlir, 1. İndi D bəndinə baxaq. D bəndində x, y çevrilib, x plus 1, y plus 2. Yəni, sağa və yuxarı çevrilmədi. Mənfi 3 üstə 1 gəlirik. Mənfi 2, 2 üstə 2 gəlirik, 4. 2 üstə 1 gəlirik. 3, 4 üstə 2 gəlirik, 6. 3 üstə 1 gəlirik, 4. 0 üstə 2 gəlirik, 2. Mənfi 1 üstə 1 gəlirik, 0. Mənfi 1 üstə 2 gəlirik, 1. İstəsək bunu şəkildə koordinatları yaza bilərik. Mənfi 4-də 4 deməli, aradır. Mənfi 4-də 4. Bura 4-də. Mənfi 4-də 4-də qaralayırıq. Deməli, A idi. Çevrildi nə oldu? Açdırıq. Sonra B 2, 4 idi. Baxın, 2, 4 idi. İndi o 1-də 6. 1-dən qalxırıq 6-ya. Bax, bura. Bura oldu 5-dirik. C 3, 0 idi. 3, 0. İndi 2, 2-dir. 2-də 2. Bax, 2-də 2 buradır. Burada oldu. C-dirik. D mənfi 1, mənfi 1 idi. İndi o mənfi 2-də mənfi 1. Mənfi 2 aradır. Bax, bura. Mənfi 2-də mənfi 1. Deməli, mənfi 2-də mənfi 1-in üstə 2 gəlib 1-dir. Bu, müsbət 1-dir. Mənfi 2-də müsbət 1. Bax, bura. Dolu deyişdirik. Biz bunu birləşdirsək, bax, belə. 1 köçürmə alırıq. Bu formada. A işdirik, B işdirik, C işdirik, D işdirik. Bax, burada A, B, C, D idi. İndi olu A işdirik, B işdirik, C işdirik, D işdirik. Bax, bu formada olacaq. A ilə D-ni yazdıq. Deməli, B ilə C-də siz qalır sinirdənizə.